Ay Ceyhun bəy, bu isti havada hardayıq? Harda olmalıyıq? Abşeron rayonu Məmmədli qəsəbəsində mərkəzi kanalizasiya Bəh, olan bir bəh, yerdə. Bu nə gözəl evlərdir Evlər belə. gözəl olmadı, biz Teraslı, hara quru gedirik? ərazi. Bəli, qupquru ərazisində Abşeron rayonu Məmmədli qəsəbəsində məktəbə yaxın, Almarketin yaxınlığında. Kanalizasiya da var ha, buradan Aa, görürəm. 100%, 100%. Bax evlərimiz deməli 85 mindən başlayır, 91 Buyur, minə buyur qədər. keç evi təqdim elə. Buyurun, gəlin. Bu bütün Teraslı deyə özü xanımların sevdiyi evdir. Aa, bəs nə, əlbəttə yaxşı. Bax, bütün kommunallar hamısı daimidir burada dəyərli Bəh, izləyicilər. bəh, bəh, bəh. Evlər burada 85 mindən başlayır, paket kubda. 85 mindən boş evdir, 91 minə dəyərlidir, mətbəx mebeli. Endirim olacaq Sanitar qovşağı səhifədən gələnə. 100%. Yaxşı bir endirim oldu, yaxşı bir qonaqlıq. Gəlin keçən evlə tanış olaq. Buyurun, dəyərli keçin. izləyicilər. Kəməri də var, beton, Aa, hamısı. Qoşa daşla inşa olunub. Teraslı evdir özdə. Bu bizim bax balkonumuz. Keyfiyyətinə söz ola bilməz. Ay, yiyəsi də hacı adamdır özdə, düz adamdır. Bəli, bəli, bomba adamdır. Bu Hacı bizim gediblər. mətbəximiz. Mətbəx, terasa çıxışı var. 85 minə yəni siz Məhəmməddə ev tapa bilmərsiniz. Özü ki mərkəzdə kanalizasiya. Gəl ay müştəri gəl. Məktəbin yanı özdə. Bu da bizim bax zalımız dəyərli izləyicilər. Zal elə bil ki stadion deyir, stadion. Maşallah. Bu da sanitar qovşağı. Bax bu vəziyyətdə 85 min manatdır. Mətbəx mebeli, pərdələr, sanitar qovşağının aksesuarı olsa 91 min manatdır. Hələ ondan da ki cüzi bir endirim olacaq. Kim alsa Allah xeyrin versin. Amin, amin. Buyurun gəlin. Sağ olun, salamat qalın. Həmkarlıq, dostluq. Bəli, bəli. Allah xeyrimizi versin. Amin, amin, amin. Sağ olun. Sağ ol.